anam ona şikayet edir, dərdini deməyə anamı təqdir edir, deyir ki, siz çıx çölə latın ləhçəsindəsən, mən səni dinləmirəm. Həmən Arif müəllimin göstərişi ilə. Kanalımıza müraciət edən Laçın rayonundan məcburi köçkün, hazırda isə Bərdə rayonunda 565 saylı qəsəbədə yaşayan Yaxşı İsmailova bildirir ki, Ağdam rayon mənzil istismar sahəsinin rəisi və Qaçqın.com-un Bərdə nümayəndəsi Sərdar Zeynalovdan narazıdır. Vətəndaş Zeynalovun onun anasını və oğlunu təhqir etdiyini bildirir. Əlavə edir ki, ona iki oğlu olmasına rəğmən bir otaqlı ev verilib. Lakin mənzil Kommunal İstismar İdarəsinin rəisinin iki qızı olsa da, dörd otaqlı evlə təmin edilib. Şikayətim bir dənə Arif müəllimləndir, Ağdamın JX-dir, gəlib bizdən qoşulur. Ağdamın JX-nin müdürüdür, mənzil istismar sahəsinin rəisidir. Rəisidir həm də. Sizin qəsəbədə yaşayır. Bu, yəni, məni incidir, uşağımı, anamı təhqir elətdirir. Həm hazır o şeydə, nədir, jix var, indi hazırda bizim o jiximiz. Qəsəbənin mənzil istismar sahəsində. Həmin o gedib anam ona şikayət edir, dərdini deməyə anamı təhqir edir, deyir ki, siz çıx çölə latın ləhçəsindəsən, mən səni dinləmirəm. Həmən Arif müəllimin göstərişi ilə. Mənzil istismar sahəsinin rəisi kimdir? O deyən adam. Arif müəllim. Bildi, bəs o qəsəbədəşə kimdir? O jeximiz, bizim qaşqınlara baxan. Surxay müəllim. Surxay müəllim. Surxay müəllim deyək ki, Arif müəllimlə mən birləşmişəm, sizi incidirəm. Sizi incidəcəkdir, o pişirmə. Sizin ananızı da qovur otaqda. 12-ci binanı zəbd edibdir, şəxsi olub. Özü üçün qəbs edib, işığı özü yandırır, bizə icazə vermir su işlədək ərazidə. Ərazidə bizə devlət su verib, qoymur suyumuzu işlədək, palazımızı yüyək, bizi heç bu karantin bir vəziyyətdə biz devlətimizi başa düşürük, ac da, susuz da biz yaşayırıq ki, prezidentimizə kömək eləyək, biz yaxşılığa doğru gedək. Amma bu da bizi içəridə tərk silah eləyib, uşağımı təhqir eləyir, uşağıma deyir, səni işıq var orada bir dənə belə, elə belə uşaq eləyir, deyir onu. Elə tok vuraydı ora qarırdı. O necə məmurdur? Transformator var. O nətər məmurdur? O vəzifəli şəxs uşaqların hüququnu qorumaqdan uşağı təhqir edir. Uşağın neçə yaşı var ki, xanım? 10. 10 yaşında uşağı. 10 yaşında uşağı qanmaz uşağımı təhqir edir. Deyir ki, səni tok vuraydı elə orada qalaydı. Mən də getdim dedim, niyə elə sənin özünü vursun ki, sənin kimi məmurumuz var. Bəs niyə toka çıxdı orada? Mən də hələ ona üstünə getdim ki, sən onun təhlükəsizliyini qorumursan, hələ mənim üstümə gəlirsən, mən sənə tələb eləm, təhlükəsizliyini deyir, mənim öz işimdir, özəm hər axşam özüm işığıma da baxıram, siz burada kimsiniz mənim gəlb deyir, işıq işıma qarışırsınız, bizi dələduzluq yolu ilə. Bizim kommunal xəttimiz, bizim kommunalımızı devlət verəndə, kommunalımızı, o vaxt həmən Arif müəllim bizi mənimsiyib pullarımızı cibinə alıb yığırdı. Devlət bizə pul verə-verə, həmən Arif müəllim. Yəni, kommunal xəstələri öz cibinə qoyurdu. Hə, öz cibinə alırdı, qapılar döyürdü, 42 ailədən 1 manatdan hesabla görünəyirdi. Yazıq qaşqında gücü 1 manata çatırdı, verirdi ki, qoy görək nədir, gündə bir dənə isvarışla gəlirdi. Adi uşaqları göndərirdi, pul yığdırdırırdı. Yəni sizdən qanunsuz pullar toplurdu? Qanunsuz pul, devlət bizə hələ o vaxtdır. Devlət bizə kommunal xəttini ödəyə-ödəyə bu adam bu cinayət edirdi. Niyə bunun qarşısı alınmadı, neçə dəfə də müraciət eləmək istəmişik, heç bir müraciətimizə baxılmayıb. Vətəndaş məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etdiyini, lakin nəticəsinin olmadığını qeyd edir. Uşağımı pis yollara çəkdirdirir müəyyən adamlarına. Hamısı da vermişəm, inspektor, bərdə inspektora verdirmişəm. Bərdə rapor şöbəsi. Araşdırması gedir, uşağım kim tərəfindən olunur, o da çıxacaq. Nə eləyir ki, məsəl üçün uşaq alacaq? Uşaqlarıma sigaret çəkdirdirir, yəni mənim orada diribaş olduğum üçün, qanunlara yaxın olduğum üçün o adam istəyir ki, başqaları ki, mən təsir altına salım. Salada bilmir, heç salmayacaqdır da, imkan verməyəcəm. Niyə verməyəcəm? O bir məmur ola-ola gözümüz görə-görə qaşqınların, köşkünlərin pulu alıb mənim siyircivinə qoyur, qanunsuz yoluna. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, 1-ci vice-prezident Mehriban Əliyevaya müraciət edir. O, bu məsələnin araşdırılmasını və ona yardım edilməsini xahiş edir. Möhtərəm prezidentimlə, Mehriban xanımla mən kömək istəyirəm prezidentimə, demək istəyirəm ki, belə məmurların təqbirin görsün, bizi incidirlər. Nədir ki bu, biz köşkünük, biz devlətin qaşqınıyıq, bizə baxan devlət var. Əgər biz devlət bu tapşırırsa bu məmuru, niyə bizi incidir bu məmur? Bax, niyə gəlib həbs eləyib özünə dörd otaq alıbdı? Aha, özünə dörd otaq alıbdı. Özünün dörd otaq alıbdı, əlavə gəldi iki dənə otaqlı alıbdı, heç bir yaşayış adamı yoxdur, iki nəfər evdə iki də az yaşlı qız uşağı var. Əslində ona dörd otaq düşmür. Amma biz dörd nəfər, nə olsun ki, ailəm yeridir, boşanmışam, dörd nəfərə iki dənə mən əsgər böyüdürəm, bir otaqlı veriblər. Qanunla veribdir, amma qanunsuz orada Arif müəllim yaşayır.
araşdırsın. Amma 4 nəfərə bir otaqlı verir necə? 4 nəfərə bir otaqlı verir, 3 nəfərə 4 otaqlı. 3 nəfər də deyirlər. 2 dənə xanımı ilə 2 qız dərə gedəcək, o ev yenə qalacaq o 2 dənə şəxsə. Nə oldu bu? Hansı yaşayış oldu? Hansı ailə üçün yaşayışdı ki? 4 otağı həbsi zəbt edib də bir sözlə. Mən də hüququmu qorumaq üçün dövlətimdən, prezidentimdən heylə məmurlarım işdən azad, işdən atdırsın. Onlara töhmət ad versin. Azərbaycanlı deyil onlar.